Ölkəmizdə da 526 yeni koronavirus infeksiyasına yoluxma faktı qeyd alınıb. 502 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Operativ qərargahdan verilən məlumata görə COVID-19 üçün götürülən analiz nümunələri pozitiv çıxan 8 nəfər isə vəfat edib. İndiyədək ölkəmizdə ümumilikdə 22.990 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 14.093 nəfər müalicə olunaraq sağalıb, 292 nəfər vəfat edib, 8.605 nəfərin xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə qədər 7576, ötən müddət ərzində isə ümumilikdə 552311 test aparılıb.